bütün problemlər bu fermerlərin üstündədir. Neçə ildir fermer təsərrüfatı ilə məşğulsunuz? 30 ildir fermer təsərrüfatı ilə məşğul oluruq. İndi biz dağa yaylağa gedəsi vaxtı, bir aydır gəlib rayonda örüş olmayan sahələrdə, belə çaylaqlarda heyvanı qırırıq. Gündə 5-i onu ölür və o çəkib onu da şeylənmişik özümüz üçün. İndi dağa gedəsiyik, qorğun ərazisindən keçməlidir. İcra hakimi bizə sərəncam vermir. Qorğun ərazisindən keçməyə dövlət qoruq idarəsi ixtiyar vermir. Sərhəd qoşunları tapşırırlar, onlar buraxmır. Ondan sonra polisi çağırırlar, polis kim dillənir, tutub aparırlar. Biz bilmirik kimə müraciət edirik. Siz hüquqi sahibkarsınız, yoxsa fiziki şəxsiniz? Mən hüquqi sahibkaram, 2002-ci ildən hüquqi sahibkaram və bu ildə bir 1000 dənə heyvan mən böyüdüm, devlətə ət üçün cəmaata verirəm, satıram. İndi axır vaxtı biz o qədər bizə əziyyət olub ki, biz üzə bu fermer təsərrüfatından təmiz yüyənmişik, biz o qədər gecə gündüz yatmırıq. Allahın da olsun, maşın dalında yuxum gəlir mənim. Nə qədər müddət ki, neçənci ildir ki, sizi bu cür icazə vermirlər qorğunun ərazisindən keçib getməyə? Keçən ildə verdilər, anda zorla verdilər, heç sərəncam vermədilər. Yenə mən dağa çıxdığıma görə, çətinliklə çıxdığıma görə vergiləri zadı da ödədim. Amma sərəncamsız ödəyirəm, bizim müqaviləmsiz ödəyirəm. Müqavilə bağlamırlar. Müqavilə bağlamırlar. Bu şəxsi qərəzdir, yoxsa həqiqə? Bilmirəm, valla bu məmurların deməyinə görə köldə, bu indiki zamanda bu fermer təsərrüfat, kökəri fermer təsərrüfat güya dövlətə sərf eləmir, onların deməyinə görə. Dövlətə sərf eləmir, ona görə bizi sıxırlar ki, biz bu işdən tərgiyək. Bizim yapıncımız var, atımız var, itimiz var, hamısı tökülüb. Hərəsi bir yerdə qalıb, yığınaldıq, bir tərəfə gedə bilmirik. Məqsəd nədir? Yəni, nə üçün edirlər? Məqsədi bilmirəm, bunların məqsədi nədir? Bilmirəm, icra hakimi qorğun boynuna yıxır, qoruq icra hakimin boynuna yıxır. Bu, icra hakimiyyətindən proaktivdir, icra hakimiyyətindən şey edir. Bu aralarında nə söhbət var, bilmirəm. Bizim başımızda çarptır, bunların rəqabəti. Bizim başımızda çatdırır, biz əziyyət çəkirik, fermer təsərrüfatı ziyan görür. Qoruq müdürü ilə icra başçısı arasında olan münaqişəyə və ya hər hansı bir konfliktə görə sizin başınıza çatdırır bu məsələ. Bəli, bəli, bəli. Bununla bağlı harasa müraciət etmişsiniz mi? Bununla bağlı məsələ, həmişə məsələ gedirdik, indi icra başçısına müraciət edirik. Burada belə şeydən ötürü prezidentə müraciət eləməyəcəyik. Biz aidiyyəti olan orqanlara müraciət edirik. Hazırda burada nə qədər qoyununuz var? Burada 3000-ə yaxındır. Nə qədər məhv olub? 1000 də aşağıdadır, ayrı çaylaqdadır. Qalıb 4000-ə tən heyvandır, qalmışıq belə. Və nə yiyirlər burada? Ot yoxdur. Daş yiyirlər, daş. Sudan içir qızdırır, az qoyun. 100-dən yuxarı telefonla çəkmişəm, 100-dən yuxarı heyvanı daha burada insanlara iyi gəlməz. Aparıb bir yerdə elə bir qazıb, hər gün 10-dan 15 dən heyvan bastırmışıq, təsəvvür elə ki, bunlar var, çox güclü bizə daha təzik görsədirlər, ondan sonra bir o yanda durdu yəndə, heyvanın üstündən, inanırsan kənd cəmatı şahiddir də, heyvanın üstündə dövlətin maşınınla, heyvanın üstündən bir dən gedir, qoyun ayağının altında qalır, qoyun belə gedir barda, 5 dən heyvanın belə bax, maşın qabağınla, bariyə sıxıb belə, maşının orada nömrəsiz adı görəsiniz yoxdur, bariyə sıxıb 5 dən heyvan da orada əzilib ölür. Ondan sonra mən düşürəm, deyirəm, ay qardaş, biz bura bir sərhəddə döylüyük, biz yol keçmirik, bir cinayətkar döylüyük, oğru döylüyük. Siz niyə belə hərəkət edirsiniz? Bizim özümüzü şərirlər, oğra, küçük, nə bilim, belə, cümub üstə boynun dalından, kəmərdən tutub, basın bu maşına. Mən bilmirəm, hələ bu heyvan sayılmıyor, bilmirəm nə qədər itibdir, bilmirəm nə qədər batıbdır. Mən dünən gecə saat 1-də çıxmışam şöbədən. Mən bir duran yerdə biz elə bir kələyə düşmüşük. Liderimiz bizə o vaxtı göstəriş verir ki, təsərrüfatımızı böyüdüyün, inkişaf elətdirir. Biz onun göstərişi ilə bu təsərrüfatı, mən atamla, biz ata oğul bu təsərrüfatı yaratmışıq. Bu dərəcəyə gətirib çatdırmışıq. İndi də bu azğın, bu Çuxulayev Ramazan Məmud bizim təsərrüfatımızı məhv eləməyə çalışır.
dağa getməyəsiniz, dağda nə olmayasınız, mən problem yaradacam. Dağda problem yaradır. Sizə sənəd kim verir, sizə kim göstərir, siz dağa getdirəm icra hakimiyyəti. Deyir, qoyununu sür icra hakimiyyətinin qabağında saxla, deyir. İcra hakimiyyətinə deyirəm ki, mən buraxacağam. Deyir, necə buraxım? Mənim ərazimdən sizi buraxmayacağam. Deyirəm, bu qoyun məhv olur, belə olur, deyir, mənim fərqi yoxdur. Mən nə var deyir, sənin qoyunun məhv olur, mənim nə var? Allahın and olsun var, neçə dənə heyvan, orada kənd cəmaatı var. Prosto müəyyən insanlar var ki, bilirsən, kişi xaylaqlarında qorxurlar orada, yəni meşə, çünki bu da kənd meşədə yerləşibdir. Təsəvvür elə, 500 manatlıq qoyunu olan adamlar deyir, sənin qoyunu meşə girəcəksə bizə 500 manat ödəməlisən. Başlayacaq, milləti elə bir dənə vəziyyətə salıblar. Bax, o qardaş özü bilir, bax, oğlanın atasından istəyiblər, o insanın uşaqların, prosto uşaqlar var, adamlar var, biraz qorxurlar ki, sonra bizə problem yaranacaq. İndi burada bax... Hansı problemi yaradırlar? Nə problem, tutaq ki da, bu, mən yaşayıram, evimin 5 metri meşədir. Gəlir, görsədir, deyir ki, bax, bu meşədə təsəvvür elə ki, sən bura qoruq ərazisidir. Bir də ora belə bir dənə dana kesirsə, onu qaytarmağa gedirsə da, qulasısam, ona 400 manat qoruq ərazisində giriş. Bu adam da 400 manatı bəlkə 3 ayda qazanır. Kənd adamıdır, başlayırsan mı? 400 manat, 2 dəfə bundan 800 manat yaşadır, onun illik gəliridir. İş yeri yoxsa da yox. Bu adam məhv olur, bu adam qorxusundan evə girib oturur. Çıxa bilmir. Başlayırsan, yəni belə bir dənə vəziyyətdəyik. Allah'a and olsun var, biz ucaq daha ucaq çıxışıq. Biz prosto bilmək istəyirik ki, bilirsən bu işlərin axırı necə olacaq, biz nə tər olacaq. Bizim yaptığımız yeri bir dənə xayiş edirəm, bir dənə görsədir. Biz dövlətdən nə istəyirik? Düşmən bizə çəkək çayı, çayı keçək. Biz yaptığımız yerə baxın, biz belə həyat yaşayırıq. Bunlar bilir. Hörmətli Azərbaycan Reallığı Səhvəsinin izləyiciləri, hal-hazırda Balakən rayon Xatır kəndindəyik. Gördüyünüz kimi bir səhvəyik. Bizə sadəcə lazımdır, güçdə bıçaqda durmaq. Çox əziyyətlidir. Bak, gördüyünüz kimi, qoyunlar izlər, sudan başqa heç nə yoxdur. Heyvanların dili olsa yerindən. Əməkdaşlar, çuxula yer, madəz mən səhə görsəm. Çuxula yer vəzifəsi nədir? Vəzifəsi nədir? Vəzifə qoruğun müdürüdür. 80 yaşı var, bu adam pensiyaya çıxmır. Qoruğun şəxsi malıdır. Şəxsi malı deyil. Heç bu dövlətin dövlət qoruğudur. Amma o şəxsiləşdiribdir. Başa düşdünüzmü siz mənə? Bu şəxsiləşdirib ki, özdə elə bir dənə bu hava yaradırsın ki, yəni ki, bu elə bil ki, burada budur da, bundan başqa insan yoxdur. Daha ki, mən sizə deyim ki, bu icra hakimiyyətinə də lazım gələndə belə şey eləyir də. Biz elə ona görə bu şey eləyir. Oradan yazıb ondan, bundan. Onlar da buna şey eləmir ki, bu apasın adamdır. Dünən mənim, bax, 7-8 heyvanımı vurubdur. Xalq şahitlərim də var. Xalqa müraciət elədiniz. Eləyəcəyik Allah qoysa. Kənd təsərrüfatı nazirliyinə müraciət eləmişsiniz, fermer kimi. Eləmişik, eləmişik. Qəbulunda da olmuşuq. Kənd təsərrüfatı nazirliyi Zaktaliyaya gəlmişdi, qəbulunda oldu. Mən dedim ki, bizim qoruq rəisi bizə xəbərdarlıq eləyib ki, bu dağa şeydir, yasaqlıqdır. Yasaqlıq. Bak burada biraz ot var. Yere bırakmırlar onlar. Biz 30 ildir o dağa gedirik. 30 ildir. Neçə ildir biz o dağa bu yolu biz mən bu yolda böyümüşəm. Çadır qurursunuz. Necə halda dağda bizim şəraitimiz var. Nə bilim nə biz getmirik. Yolda bu yolda gedirik, gəlirik. Prosto bu illərin bunun öz şəxsi prinsipinə görə, kimdənsə də prinsip apardığına görə bu illərin bizim biz bu vəziyyətdəyik. Özü də ki. Özü də kəndin düz ortasında. Mən onlara deyirəm mübahisəmiz olurdu. Mən deyirəm bura qoruq deyil, bura kəndin ortası da mən Azərbaycan vətəndaşıyam. Mən buradan gedə bilərəm də. Sən niyə belə zor görsədirsiniz də mən? Təsəvvür elə heç nə.
heyvanlarımızla biz əzikli gəldik, çıxdıq bura, indi burada qabağımızı orada. Burada neçə 20-30 nəfərdən orada duruqlar, tüfəngdən, zaddan, silahdan duruqlar orada. Hə. Bilmirsən onlar nə arandı, nə eləyəndi orada. Hə, nivalardan orada duruqlar. Qara bu günə qədər 2 gün deyirsiniz burdasınız. 2 gün ərzində neçə heyvan tələf olub burada? 4 dənə heyvan ölübdü. Amma biz 2 gün burdayıq var. İnanırsan ki, biz neçə gündə bir harca bir ayda da o çaylağın ayağındayıq. Gördük orada qırılır. Elə bir ümumi neçə tələf olub? 100-dən yuxarı olub. 100-dən yuxarı. Bizim oradan təsəvvür elə ki, orada çox isti olduğuna görə dedi heç olmasa Daha havası var. Buralarda indi polis gəlir. Çox hələ saat 9-dur, 8. 8-dir. İndi sən buranı ha, lap 10 ol. Sən indi buranı var. Hələ bu gün sərindir. Ha, bu gün sərindir. Daşlar qızır, daşlar qızır. Daşlar qızır, bu heyvan var. Ondan sonra heyvan biz gərək qazaq yerinə basdıraq buralara. Bu məhv olub gedir əşi. Bir dənə şey var, bu işlərin axırı olacaq ya olmayacaq. Biz bilək, biz bu işi buraxaq mı, buraxmayaq mı, yaşayaq mı, yaşamayaq mı? Nədə çıxış yolunu da görürsünüz? Çıxış yolunu görürük ki,